Açıklama Neşriyatı, 1. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 9, Sual 10. Bu sualımız şifreler emeller bölmesine aittir. Bize 3 adet emel verilmiştir ki, bu emellerden ikisi toplama, biri çıkma emeldir. Emellerimizi sırayla yerine getirip şekillerin ifade ettiği adetleri müeyyen etmeliyik ve sondaki sualı tapmalıyık. İlk emelimiz çıxma emeldir. Burada azalan ve çıxılan məlumdur. Azalan 5'e beraberdir, çıxılan ise 3'e beraberdir. Biz fərqi tapmalıyıq. 5 çıx 3 beraberdir 2'ye. Deməli biz bu şəklin yerine 2 ədədini yazırıq. İkinci əməlimizdə fərqin ifadə etdiyi ədəd hər iki şəklin yerinə yazılmalıdır. Ona görə ki şəkillər eynidir və şəkillər eynidirsə ədədlər də eyni olmalıdır. 2 üstə gəlir 2 bərabərdir 4-ə. Deməli, cəm 4-ə bərabərdir. İndi isə 3-cü əməlimizə baxaq. 3-cü əməlimizdə də bu şəkildən 2 ədəddir. Deməli, hər iki şəklin yerinə tapdığımız ədədi yazırıq. İndi isə cəmi tapırıq. Yəni, gördüyümüz kimi, əməllərimizi bir-bir yerinə yetirərkən, şəkillərin ifadə etdiyi ədədləri tapdıq və sondakı sualı asanlıqla müəyyən edə bildik. 4 üstə gəl 4 bərabərdir 8-ə. Deməli, sual bərabərdir 8-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.